Qov. Firmanın 18 işçisi var. İl ərzində firmanın rəhbərliyi əvvəlcə 3, daha sonra isə 2 yeni işçi olmaqla işçilərin sayını artırdı. Əgər firmadan ayrılan işçilər olmamışdsa, firmanın işçilərinin yeni sayını müəyyənləşdirək. İşçilərin ümumi sayı işçilərin əvvəlki sayı ilə yeni gələn işçilərin ümumi sayının cəminə bərabərdir. 18 +( mötərizə içərisində 3+2. Eyni zamanda müşahidə edirik ki, firmanın işçilərinin sayı əvvəlcə 3, daha sonra isə 2 ədəd artmışdı. Deməli, firmanın yeni işçilərinin sayı 18+3+2 ifadəsinin köməyi ilə hesablanır. Alınır ki, firmanın işçilərinin sayı 23'dür. 18+ mötərizə daxilində 3+2 = 18+3 üstəgəl 2 = 23. Deməli bu dərsimizdə mötərzələrin açılması haqqında məlumat verəcəyik. Mötərzənin qarşısında toplama işarəsi olduqda mötərzədəki toplananlar işarəsini olduğu kimi saxlayır. İlin əvvəlində firmada 153 televizor var idi. Firma üzrə 1-ci ay 45 televizor, 2-ci ay isə 33 televizor satılmışdı. Əgər bu 2 ay ərzində firmaya yeni televizor gətirilməmişdəsə, 2 ayın sonunda firmada qalan televizorların sayı müəyyənləşdirək. Qalan televizorların sayı televizorların əvvəlki sayı ilə 2 ay ərzində satılan televizorların ümumi sayının fərqinə bərabərdir. 153 - (45 + 33). Eyni zamanda müşahidə edirik ki, televizorların sayı əvvəlcə 45, daha sonra isə 33 ədəd azalmışdı. Deməli, qalan televizorların sayı 153 - 45 - 33 ifadəsinin köməyi ilə hesablanır. Alınır ki, 2 ayın sonunda qalan televizorların sayı 75-dir. 153 - mötərizə içərisində 45 + 33 = 153 - 45 - 33. Deməli, qarşısında çıxma işarəsi olan mötərizələr açılarkən mötərizə daxilindəki toplananlar işarəsini dəyişir. Qelimiz ümumiləşdirərək deyə bilərik ki, əgər mötərzənin qarşısında toplama işarəsi olduqda və ya heç bir işarə olmadıqda, mötərzədəki toplananlar işarəsini olduğu kimi saxlayır. a + mötərzə içərisində b + c = a + b + c. Mötərzə içərisində a + b - c = a + b - c. Əgər qarşısında çıxma işarəsi olan mötərzələr açılarkən mötərzə daxilindəki toplananlar işarəsini dəyişir. A-B-C. Bununla da dərsimiz yekunlaşdı. Gələndərslərdə görüşənədək.